Son illər belə bir məşhur deyim formalaşıb ki, əgər siz bu səsi eşidirsinizsə, bilin ki, Harop sizi izləyir və bir neçə saniyədən sonra siz öləcəksiniz. Azərbaycan ordusunun arsenalına daxil olan Harop, Azərbaycanla bir yerdə cəmi 3 dövlətin arsenalında yer alıb. Gəlin Harop haqqında ətraflı məlumatlar öyrənək. İsrail Aerokosmos Sənayesi, qurumunun Aerokosmos Diviziyası tərəfindən hazırlanan pilotsuz uçan aparatdır və gəzən sursatdır. Bu dron antiradiasiya kateqoriyalı drondur. Hədəfin əsasən radarların yaydığı radiodalğalara kilidlənərək özünün həmin hədəflərə vurur. Əlavə olaraq, əsas döyüş başlığı daşımaqdansa, bu dronun özünün bütövlükdə döyüş başlığı sayılır. Hədəfi özünü hədəfə vurmaqla məhv edir. Dron həm avtonom olaraq, özünün radar siqnallarını qəbul edən sensorları vasitəsilə hədəfi tapır və hədəfi məhv edir. Yaxud da yerüstü idarə etmə mərkəzindən idarə olunur. Əgər hədəf aşkarlanmazsa, dron özü avtomatik olaraq bazaya qayıdır. 2016-cı ilin aprel döyüşlərində və 27 sentyabr 2020-ci il tarixlərindən başlamış hərbi əməliyyatlarda çox böyük uğurlar əldə edən Harop, ordu arsenalımızın ən yüksək zirvələrdən birindədir. Ermənilərin daha qorxulu yuxusuna çevrilən, hətta Harop'un da uğurlarını geridə qoyan bayraqları isə ordumuzun arsenalına yenicə tədarük olunub. Bayraqlar TB2 Bayraqlar makina sənayesinin istehsalıdır. 2014-cü ildən bu günə qədər təkmilləşib və tam əminliklə deyə bilərik ki, dünya hərb tarixində oyun qaydalarını yenidən müəyyənləşdirəcək qədər güclü bir silaha çevrildi. Türkiyənin son İraq və Suriyə əməliyyatlarından sonra Qarabağda da özünün ən parlaq uğurlarını qazanan Bayraqlar TB2 ordumuzun qalibiyyətini daha da yaxınlaşdırır. 180 min saata qədər uça bilən bu pilotsuz uçuş aparatı son dövrlər Türkiyənin hərb sənayesinin ən böyük uğurudur. Belə ki, səsdən belə sürətli bu pilotsuz uçuş aparatı bütün radar sistemlərindən gizlənə bilir. Beləliklə də istədiyi hədəfi uzun müddət izləyib əlverişli məqamda məhv edir. Son hərbi əməliyyatlardan olan düşməni məhv etmə görüntülərinin 90%-i bayraqlara məxsusdur. Sonda isə onu qeyd edək ki, artıq müasir hərb tarixində bu silahlarla birlikdə bəlkə də yeni bir səhifə açılır ki, yəqin gələcəkdə buna da PUA-ların fəthi ya da dronların inqilabı adı veriləcəkdir.